Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Elektron Təhlükəsizlik Xidmətinin və Azərbaycan Texniki Universitetinin birgə əməkdaşlığı çərçivəsində tələbələr üçün maarifləndirmə tədbiri həyata keçirilmişdir. Tədbir ərəfəsində fərdi məlumatların qorunması, sosial mediadan istifadə qaydaları, kiberdələduzluq halları və şifr təhlükəsizliyi kimi mövzulara toxunularaq geniş müzakirələr aparılmışdır. Tədbirin keçirilməsində əsas məqsəd Azərbaycan Respublikasının informasiya təhlükəsizliyi və kiber təhlükəsizliyə dair 2023-2027-ci illər strategiyasına əsasən maarifləndirmə tədbirlərini həyata keçirmək, cəmiyyətin və fərdlərin bilik səviyyəsini yüksəltməkdir.